Ölümsüzlük, kamil tablo, ideal əsər yaratmaq üçün təkzə rənglər, forma deyil, əsərin ruhu da hiss olunmalıdır. Əsər özündə təkcə bədii gözəlliyi deyil, eyni zamanda bu gözəllliyə can verən həqiqəti də ruhundan tabloya ötürə bilməlidir. Belə olan halda şedevrə çevrilən, ölümsüzləşən əsər zamanlar və məkanlar aşaraq əbədiləşir. Əşyalarda olduğu kimi, hadisələrdə də eynilik onun təsir dairəsini, zamanın həyat yükünü özündə ehtiva edir. Bu gün insanlığın qürur hissi ilə andığı Kərbəla vaqiasından günümüzə qədər ölümsüzləşən hadisələrin mahiyyəti də onların bir tamlıq, ruh və cismi Vahid hədəf xidməti üçün yaşayıb və yaşamaqdadır. Hadisənin mahiyyəti 4 mərhələnin birlliyindən ölümsüzlük zirvəsinə sənəd təqdim edir. Hər bir insan hadisənin həqiqətində bu 4 mərhələnin birlliyini nümayiş etdirirsə, hadisə kimi onun varlığına həq qulan şəxs də ölümsüzləşir. 1-ci mərhələ həqiqətin tanınmasıdır. Hər bir dəyərin mahiyyəti onun həqiqət haqq olmasıdır. İnsan o zaman zirvələr fatihi ola bilər ki, o həqiqətin yanında olur. Bunun üçün ilk mərhələ haqqı tanımaqdır. Bir insan haqqı tanısa, əbədiləşən bir varlıq dünyasına qədəm qoymuş olacaq. Lakin bu mərhələdə dayanmaq şübhəsiz təhlükəlidir. Əlbəttə, əgər növbəti mərhələyə qədəm qoymasa, haqqı tanımaqda durmaq insanın ziyanına uğradır. İkinci mərhələ haqqı qəbul etməkdir. Bu mərhələ ölümsüzlüyün daxili dünyasına ilk addımdır. İnsanın haqqı qəbul etməsi çox çətindir. Haqqı tanımaqdan sonra gələn bu mərhələ insanın vicdanı ilə baş başa qoyaraq qəbulu üçün zəmin yaradır. Lakin bu mərhələdə dayanmaq da təhlükəlidir. Haqqı qəbul etmək avtomatik olaraq insanda qəbul etdiyi haqqın müqabilində isayət etməyi zəruri edir. Üçüncü halə itayətdir. Bu mərhələ çox çətindir. Hədislərdə 6000 il ibadat edən şeytanın itayət məqamında ziyanə uğraması hər kəsin bildiyi həqiqətdir. Bir çox peyğəmbər səhabələri haqqı tanıyıb onu qəbul etsələr də itayət məqamında Allah Rəsulunun itayətini vacib bildiyi şəxslərə arxa çevirmələri bu məsələnin ciddiliyindən xəbər verir. Əlbəttə bu ciddiliyi bütünlükdə anlayan və qəbul edən şəxslərin əbədiyyət yüklü addımları da yetərli deyil. Hər sənd ki bu mərhələ özü oldu bəzə çətindir. İnsanın haqqı tanıyaraq onu qəbul edib və itaat edərək boyun qoyması əbədiyyyətin və ölümsüzlüyün tam sonluğudur. Amma təbii ki, son addımı attıqdan sonra sonumuzu addım əbədi zəlalət və ya səadət üçün lazımlı və qiymətsiz olan addımdır. Bu bütün qeyr-olunan addımların sonu, əbədi ölümsüzlüyün tamıdır. Sonuncu 4-cü mərhələ haqqın müdafiəsidir. Bu qeyr-olunan 3 mərhələnin son nöqtəsi ölümsüzlüyün tək əsarıdır. Bir insan qeyr-olunan 3 mərhələni keçib sonuncu mərhələdə dayanacağı halda əldə etdikləri ona əbədi əzaptan başqa bir şey gətirməyəcəyi dəqiqdir. Bu nöqtədə 2 bir-birinə zidd zəfəni nümunələrdə göstərmək yerinə düşərdi. Bunlardan birincisi Hz. Musa ilə mübarizəyə qalxan Firavunun sehrbazlarıdır. Quran onların Firavunun yanında nüfuzu və qüdrətlərindən danışdıqdan sonra Musanın onların sehrin müqabilində addımlarına diqqət çəkir. Sehrbazlar Musanın əməlinin haqq olduğunu gördülər. Haqqı etiraf etdilər, onu qəbul etdilər, səcdəyə düşüb itaat etdilər. Quran-ı Kərim sonuncu məqama xüsusi diqqət çəkir. Quran Firavunun onları həda amasını yollarından dönməyəcəkləri halda onları qətlä yetirəcəyini deyir. Lakin onlar Musanın haqq olduğunu böyük kütlə önündə söyləyir. Firavunun tərəfindən hər cür təminatlarına baxmayaraq Musanı və onun həqiqətini müdafiə edirlər. Şübhəsiz ki, Firavunun amansızlıkla qətlä yetirdiyi bu şəxslərin addımlarında böyük məna və ibrət var. Digəri isə Kərbəla hadisəsidir. Haqqın yanında olan Həzrət Hüseyni və tərəfdarları. Onların sayı haqqında yetərən zərrəqəmlər qeyd olunur. Lakin onlardan bəzi özləri haqqı gördü, qəbul etsə də itiraz edə bilmədi. Bir digərləri isə haqqı gördü, qəbul etdi, itiraz belə etdi, lakin müdafiə edə bilmədi. Yalnız bu 4 mərhələni kamil icra edə bilənlərin addımı ölümsüzlüyük tablosuna öz qanları ilə gözəllik qatıp onu sonsuzlaşdırırdı. Bu gün Nardaran şəhidlərinin ölümü daxilində ölümsüzləşən şəhadət ilə əbədi yaşarlıq tablosu yaradan azad insanların anım günüdür. Nardaran hadisəsinin məsum şəhidləri də bu mərhələnin önlü ləşən qurbanları idi. Onlar da haqqı gördü, vətanıdı. Haqqın yanında oldu və onu sevdi. Sevdiyi haqqə itaat edib onun əmrlərini bütün varlığı ilə qəbul etdi. Son olaraq onun müdafiəsində dünyanın ən şirin neməti olan canını verməklə onu müdafiə edib özü şəhid oldu. Hədəfin aliliyinə izə ölümcüllük səlavət oldu.